Salam, mən Azərbaycan Texnologiya Universitetinin Kompüter Mühəndisliyi və Telekommunikasiya kafedrasının müəlliməsi Əmrə Aslanova Aynur. Bugün sizə informatika və kompüter qrafikası fənnində keçdiyimiz mühazirə mövzularından alqoritm, alqoritmin təsvir formaları, alqoritmin növləri haqqında məlumat verəcəm. Alqoritm sözünün mənası latın dilindən tərcümədə qayda qanun deməkdir. Alqoritmin yaradılmasını isə şərqin məşhur riyaziyyatçısı Özbək alimi Əl-Xarəzmin adı ilə bağlıdır. Nəyə görə Əl-Xarəzmin adı ilə bağlıdır alqoritmin yaradılması? Əl-Xarəzm onluq say sistemi üzərində hesab əməllərini yerinə yetirilmə ardıcıllığını müəyyən etmiş və bunu alqoritm adlandırmışdır. Başqa sözlə, alqoritm yerinə yetirilən sonlu sayda əməliyyatlar ardıcıllığıdır. Bunun mənası nə deməkdir? Adi məsələn, riyaziyyatda hesablama əməliyyatını yerinə yetiririk. Əgər birinci misalda mötərizə varsa, mötərizənin içərisində həll edirik, sonra vurma bölmə əməliyyatlarını yerinə yetiririk və ən sonda isə toplama çıxma əməliyyatlarını yerinə yetiririk. Yəni, bu hesab əməllərimizi toplama çıxma vurma bölməni müəyyən ardıcıllıqla yerinə yetiririk. Bu isə bu ardıcıllığa Əl-Xarəzm, deməli, alqoritm adlandırmışdır. Alqoritmdə bu ardıcıllıqların yerinə yetirilməsinin hər biri müəyyən xassələrlə bağlıdır ki, alqoritmin xassələri hansılardır desək, alqoritmin 4 xassəsi vardır ki, müəyyənlik xassəsidir, bundan sonra gəlir diskretlik xassəsidir, kütləvilik xassəsi və nəticəvilik xassəsidir. Müəyyənlik xassəsinə determiniklik də deyirlər. Müəyyənlik xassəsinin tərifində deyilir ki, alqoritmin hər bir addımı dəqiq bir mənalı olmalıdır, yəni ikinci bir mənası olmamalıdır. Adi məsələn, riyaziyyatda toplama başqa bir mənası var, cəmləmək deməkdir. Yəni, hər bir addımın dəqiq bir mənası vardır. Bundan sonra gəlir alqoritmin kütləvilik xassəsi. Alqoritmin kütləvilik xassəsində deyilir ki, alqoritmin yerinə yetirilməsi zamanda müəyyən bir insan tərəfindən deyil, yəni bütün hər kəs tərəfindən başa düşülməlidir. Bunu tərif versək, deyərik ki, müəyyən bir məsələnin həlli üçün verilmiş alqoritm o tipdən olan bütün məsələlərin həllini ödəməlidir. Məsələn, riyaziyyatda bizə deyirlər ki, məsələn, düzbucaqlının sahəsini tapın. Biz bilirik ki, tərəflərimiz A bərabərdir 5, B bərabərdir 8 olanda düzbucaqlının sahə düsturumu S bərabərdir, A vurulsun, B vasitəsilə yerinə yetirilir. Yəni, biz düzbucaqlının sahəsini tapanda 5-i 8-ə vururuq, cavabımız olur 40. Yəni, düzbucaqlının sahə düsturuna əsasən. Və yaxud da bizə tərəflərə 6 ilə 9 versə, yenə biz bu düsturla həll edəcəyik. Nəyə görə? Çünki düzbucaqlının sahə düsturu S bərabərdir, A və B-yə. B-nin hasilidir, yəni tərəflər bir-birinə vurur. Deməli, biz də müəyyən bir məsələnin həlli üçün verilmiş alqoritm bu tipdən olan bütün məsələlərin həllini ödəyir. Yəni tərəflər 5 və 8 də olsa bu düsturla hesablayacaq, 6 və 9 də olsa bu düsturla hesablanır. Bu olur alqoritmin müəyyənlik xassəsi, daha doğrusu alqoritmin kütləvilik xassəsi. Alqoritmin kütləvilik xassəsinin ikinci tərəfində də deyilir ki, yəni, alqoritm elə olmalıdır ki, bir nəfər tərəfindən yox, bütün hər kəs tərəfindən başa düşülər olsun. Yəni, bu da olur alqoritmin kütləvilik xassəsinin tərifi. Bundan sonra gəlir alqoritmin diskretlik xassəsi. Mənim baxımdan diskretlik xassəsinə solunluq da deyirlər. Bunu sizə necə başa sala bilərəm? Məsələn, adi riyaziyyatda misal həll edirik. Əvvəlcə, mötərizəni həll edirik. Mötərizəni həll edəndə misalın sonunu alırıq. Bundan sonra kənarda vurma bölmə varsa da onu vururuq, yenə sonunu alırıq. Ən sonda toplama çıxma, əməliyyatlar ardı sıra ilə yerinə yetirilir. Yəni, diskretlik xassəsində deyilir ki, alqoritmin diskretlik xassəsi hər bir addım sonlu sayda yerinə yetirilməlidir. Yəni, mötərizə varsa mötərizənin sonu olur, vurma bölmə varsa vururuq, bölülük sonunu alırıq. Yəni, bu olur alqoritmin diskretlik xassəsi. Bu misalla ümumilikdə nəticəni tapanda isə bu olur alqoritmin nəticəvilik xassəsi. Deməli, alqoritmin necə dənə xassəsi vardır? Alqoritmin 4 xassəsi oldu, müəyyənlik xassəsi, buna başqa sözlə determiniklik xassəsi də deyirlər. Kütləvilik xassəsi, diskretlik xassəsi və nəticəvilik xassəsi. Bundan sonra gəlir deməli alqoritmin təsvir formaları. Alqoritmin təsvir formaları hansılardır desək, alqoritmin təsvir formaları var sözlə təsvir formamız, sözlə təsvir formasına təbii danışıq dili vasitəsilə də təsvir forması deyirlər.
Bundan sonra yani burada algoritmi söz vasıtasıyla, sözler vasıtasıyla tasvir edirik. Sonra gelir algoritmin ikinci tasvir forması, programla tasvir forması veya da buna algoritmik dille tasvir forması deyirlər ki, burada da algoritm programda, yani program vasıtasıyla icra olunur. Kompüterdə programlar vasıtasıyla algoritmi qururuq. İkinci təsvir formamız oldu algoritmik dillər, yəni proqramla təsvir forması. Üçüncü təsvir formamız olur deməli, algoritmin psevekodlar vasitəsilə təsvir forması. Psevekodlar vasitəsilə təsvir forması hər hansı sözlərin qısaldılmış variantı deməkdir ki, məsələn, adi WhatsApp-dan istifadə edirsiniz. WhatsApp-da məsələn, salam yazmağa əvəzinə sığlı mı yazırsınız? Cavab sözünə cıvı yazırsınız. Artıq bu psevekodlar vasitəsilə təsvir formasının nümunə hesab edilir. Və ən sonuncu algoritmin təsvir forması, blok sxemlə təsvir forması hesab edilir ki, bunun ikinci adı isə qrafik təsvir forması deyirlər ki, algoritm blok sxemlər vasitəsilə təsvir etmək üçün müəyyən həndəsi fiqurlardan istifadə edirlər ki, bu həndəsi fiqurlarında hər birinin özünün mənası vardır ki, burada çəkdiyim elips formasında olan fiqur algoritm qurulan zaman hökmən istifadə edilməlidir. Bu blokun adı olur başlanğıc və son blokdur ki, yəni algoritm başlayanda algoritm başlanğıcını göstərir, algoritm bitdikdə isə algoritmin sonunu göstərmək üçün istifadə edilir. Bloklar bir-biri ilə oxlar vasitəsilə əlaqələndirilir. İndi birazdan algoritm növlərini izah edəndə mən sizə bu blokların mənalarını orada bir daha deyəcəm. Düzbucaqlı şəklində olan həndəsi fiqurumuz isə hesab və əməliyyat blok hesab edilir. Bu, yəni bunun içərisində, bu düzbucaqlı blokun içərisində hesablama və yaxud da ki, əməliyyatlarımızı yerinə yetiririk. Sonra vardır ki, müqayisə blokumuzdur ki, müqayisə bloku ROM vasitəsilə göstərilir. Buna müqayisə bloku, şərt bloku, seçmə bloku da deyirlər ki, bunu burada indi algoritmi zəqində görəcəksiniz ki, burada müəyyən elə bil ki, ədədlərin müqayisə aparıq. Yəni, A böyükdən böyükdür və yaxud da kiçikdir. Onun üçün buna müqayisə, seçmə və yaxud da şərt bloku deyirlər ki, burada algoritmdə bloklarımız bir neçə dənədir. Bunların hər birinin mənasını artıq algoritmi qurduğumuz zaman bilərim ki, izahını verəcəm. Bu blokların mənalarına fikir vermək lazımdır. Bundan sonra deməli, nə keçdik? Algoritmin təsvir formaları hansılardır? Sözlə təsvir, başqa sözlə təbii danışıq dili ilə təsvir deyirlər. Proqramla təsvir, algoritmik dillə təsvir deyirik. Bundan sonra gəlir deməli, psevekodlar vasitəsilə təsvir forması və ən sonuncusu isə oldu algoritmin blok sxemlə, yəni qrafik təsvir formasıdır. Algoritmin ən yığcam təsvir forması proqramla təsvir hesab edilir. Çünki bu kompüterdə olan bir şeydir ki, proqram kompüterdə istifadə edilir. Algoritmin ən əyani təsvir forması isə blok sxemlə təsvir formasıdır ki, yəni artıq mən burada əyani şəkildə blok sxemlər vasitəsilə algoritmi qurub sizə göstərirəm. Bundan sonra keçək algoritmin növlərinə. Algoritmin növlərinə algoritmin strukturda deyirlər. Algoritmin növləri hansılardır dedikdə, 3 dənə algoritmin növü vardır ki, xətt algoritm, budaqlanan algoritm və dövrü algoritmlər. Xətt algoritmlər nədir? Xətt algoritmlər heç bir şərt daxil olmayan algoritm xətti algoritm hesab edilir. Xətt algoritmin strukturunu çəkmək istəyirəm əvvəlcə. Yəni, xətt algoritmi tərifində deyilir ki, bir düz xətt boyunca gedir və yaxud da ki, belə, gündəlik həyatımızda düzbucaqlının sahəsinin tapılması xətti algoritmə nümunədir. Nəyə görə? Çünki biz düzbucaqlının sahəsini tapanda burada heç bir şərt yoxdur. Mən sizə algoritmi qurub nümunə göstərmək istəyirəm. Məsələ, bizə verilir ki, tərəflər A dəyişəni bərabərdir 5, B dəyişəni bərabərdir 8. Düsturumuz da bilirik ki, S dəyişəni bərabərdir A vurulsun B-yə. İndi buradan algoritmimiz quran zaman birincisi başlanğıc blokumuzu çəkirik. Bloklar bayaq sizə dedim ki, bir-biri ilə nə vasitəsilə əlaqələndirilir? Oxlar vasitəsilə əlaqələndirilir. Bundan sonra burada çəkdiyim poliqram verilənlərin daxil və yaxud da xaric edilməsi blokudur ki, hal-hazırda verilənlərim hansılardır? A və B dəyişənlərimiz verilibdir. Bundan sonra gəlirik digər sistemizə, digər sistemizdə hesab əməliyyat blokumuzu çəkirik. Nə üçün hesab əməliyyat blokumuzu çəkirik? Çünki burada heç bir şərt yoxdur. Əgər şərt olsaydı, əvvəldə şərt blokunu çəkərdim. Hal-hazırda şərtimiz olmadığından
Deməli, S dəyişəni bərabərdir. A vurulsun. B. Bundan sonra gəlirik. Burada gördüyünüz blokumuz isə çap bloku hesab edilir ki, S dəyişənimizi çap edəcək və ən sonuncusu isə son bloku. Bu oldu alqoritmin, xətti alqoritm növünə nümunə. Necə, nəyə görə? Mən bayaq dedim ki, xətti alqoritm bir düz xət üzrə gəlir. Fikir verirsiniz, bir düz xət üzrə gəlir. İkinci tərifimizdə də dedim ki, şərt daxil olmayan alqoritm xətti alqoritmdir. Hal-hazırda siz burada hər hansı bir şərt görürsünüz? Xeyr. Dəyişənlərimizin qiyməti A 5-dir, B 8-dir. Gəlirik, S bərabərdir, 5 vur 8. S-imizin qiyməti çap olunur, cavab olur 40. Bu oldu bizim xətti alqoritmimizə nümunə. Başqa sözlə, xətti alqoritmdə şərt daxil deyildir və bir düz xətt üzrə gedən alqoritmdir. Düz bucaqlının sahəsinin tapılması, kvadratın perimetrinin tapılması, bunların hər biri deməli xətti alqoritmə nümunədir. Çünki burada heç bir şərt yoxdur. Bundan sonra alqoritmin növlərindən birincisi olan xətti alqoritmin izahını verdim. Keçək indi xətti alqoritmindən sonra budaqlanan alqoritmə. Alqoritmin ikinci növü budaqlanandır. Budaqlanan alqoritmdə müəyyən bir şərt olur. Şərtdən asılı olaraq biz iki tərəfdən birində hesablamanı aparırıq və nəticəni yazırıq. Bu da olur bizim budaqlanan alqoritmimiz. Budaqlanan alqoritmə, mən nümunə yazmaq istəyirəm. A dəyişəni bərabərdir 5, B dəyişəni bərabərdir 8 verilibdir. Dedim ki, budaqlanan alqoritmdə nə olur? Şərt olur. Əgər A böyükdür B olarsa, deyir ki, onda H tərəfində hesablama aparım. Yəni, A dəyişəni bərabərdir, A vurulsun, B kimi hesablama aparım. Əgər şərt ödənilməzsə, yox olarsa, A dəyişəni bərabərdir, A plus B kimi hesablama aparır. Gəl, indi biz burada budaqlanan alqoritmimizi vuraq. Birinci, alqoritm qurulan zaman bayaq mən demişdim ki, hökmən başlanğıc blokumuz olmalıdır. Bloklar bir-biri ilə bayaq demişdim, yenə deyirəm, oxlar vasitəsilə əlaqələndirilir. Sonra dəyişənlərimizi daxil edirik ki, dəyişənlərimiz A və B dəyişənlərdir. Bundan sonra gəlirik deməli, bizim şərtimiz var artıq burada. Şərtimiz nə idi? Şərtimiz A böyükdür, B idi. İndi bundan sonra budaqlanan alqoritmdə qollara ayırırıq ki, belə. Sonra hesab əməliyyat blokumuzu çəkirik. Hesab əməliyyat bloku bir tərəfə H yazırıq, bir tərəfə yox. İndi gəlirik. H tərəfimizdə A dəyişəni bərabər idi, A vurulsun, B. Yox tərəfimizdə isə A dəyişəni bərabərdir, A plus B kimi hesablama aparacaqdır. Bundan sonra gəlirik burada. Və ən sonuncusu isə A dəyişənimizi çap edirik, A dəyişənimizi. Və indi hal-hazırda yer çatmaq üçün yazmıram və ən sonda elipsimizi çəkirik, çünki son blokunu göstərir. İndi burada nə baş verdi? A-nın qiyməti 5-di, B-nin qiyməti 8-di. Gəlirik. 5-8-dən böyükdür, yox. Ona görə gəlirik, yox tərəfə. A bərabərdir, 5-in üzərində 8 gələsiz, 13. Deməli, A dəyişənimizə geri qiymətinə tapdıq, 13 qiymətini tapdıq. Gəlirik buradan, artıq A-mızı geri qiymətini çap edirik, cavab olur 13. Və yaxud da ki, əgər burada A 5 deyil, 9 olsaydı, onda gələcəkdi yenə. 9-5-dən böyükdür, 9-8-dən böyükdür, bəli. Hə tərəfə gəlirik. Deməli, A bərabərdir. A vuraq, B yazılmışdı hə tərəfdə. 9-8-ə vururuq. Deməli, cavabımız nə oldu? 72. Yəni, budaqlanan alqoritm nə deməkdir? Müəyyən bir şərt verilir. Şərtdən asılı olaraq, iki tərəfdən birində hesablama əməliyyatını yerinə yetirib, nəticəni yazırıq. Bu da oldu bizim budaqlanan alqoritmimizə nümunə. Bundan sonra alqoritmin üçüncü təsvir forması isə dövr alqoritmlərdir. Dövr alqoritmin tərifində deyilir ki, şərtdən asılı olaraq eyni əməliyyatı dəfələrlə hesablayır və sonda nəticəni yazırıq. Baxın, sonda nəticəni yazırıq deyirəm, çünki alqoritm sonlu sayda əməliyyatlar ardıcıllığıdır. İndi gəlir burada. Sonlu sayı, mən buna misal olaraq buradan göstərmək istəyirəm nümunəni dövrə alqoritmlərə. Bizə verilir A bərabərdir 32,
Baxın, misalımızda necə yazım? A bərabərdir. A bölə 2. A bölə 2. Sonra şuraya aşağı. Şərt blokumuzda verilibdir ki, A dəyişəni kiçikdir. 4. Çap edirik. Buradan da gələk. Yox. Başlanğıc blokumuzu çəkmədim, amma normalda alqoritm vurulan zaman hökmən başlanğıc blok çəkilməlidir. İndi gəlirik bura. Deyir, aşağıdakı alqoritm fraqmentində dövr necə dəfə yerinə yetirilər? Mən sizə dövrə alqoritmi başa salıram. Dövrə alqoritmi nə oldu? Eyni əməliyyat dəfələrlə yerinə yetirəcəyik və ay sonunda nəticəni alırıq. Bu olur dövrə alqoritmlər. A-nın qiyməti 32-dir. Gəlirik bura. A bərabərdir. A bölə 2 yazıb. A bərabərdir. 32-yə böləndə alınır 16. Gəlirik bura. İndi burada həmiz həlanda burada. 4-16-dan böyükdür? Yox. Təzdən bir də qaydıraq. Tez mən bura 1 yazıram. Çünki dövrü sayını bilmək üçün. Artıq 16 qiymətimizlə bir dəfə dövr etdi. İndi gəlirik. A bərabərdir. 16-nı 2-yə bölürük. 16-nı 2-yə bölədə neçə alınır? 8. Gəlirik aşağı. 4-8-dən böyükdür? Yox, təzdən bir də qayıdırıq. Deməli, bu ikinci dövrümüz oldu. İndi bir də gəlirik. A bərabərdir. 8-i 2-yə böləndə 4 alınır. Gəlirik. 4-4-dən böyükdür. Yox, təzdən bir də A-nın 4 qiymətindən 3-cü dövrümüz etdik. Bir də gəlirik. A bərabərdir. 4-i 2-yə böləndə 2 alınır. Gəlirik. 4-2-dən böyükdür. Hə, axırıncı qiymətimiz A-ya 2 aldıq. Amma 2 qiymətimizlə dövr etmədik. Promov çapa getdik. Deməli, birbaşa çapa getdik. Deməli, bizdən dövrün sayını soruşduq da 3 dəfə dövr etdik. Əgər A dəyişənimizin qiymətini soruşsaydı, A dəyişənimizin qiyməti ən sonda 2 almışdı. Dövrə alqoritmlər nə oldu? Eyni əməliyyat dəfələrlə yerinə yetirilir və ən sonda nəticə alınırsa, bu olur dövrü alqoritmlərə nümunə. Dövrə alqoritmlər nümunə gündəlik həyatımızdan avtobusların hərəkət cədvəlini, sonra tələbənin dərs cədvəlini, müəllimin dərs cədvəlini və s. nümunə göstərə bilərik. Mən bugün sizə alqoritm, alqoritm xassələri, alqoritmin növləri və təsvir formaları haqqında danışdım.